Böyük Britaniya Azərbaycan parlamentlərarası əlaqələr üzrə dostluq qrupunun rəhbəri, Böyük Britaniya parlamentinin icmalar palatasının üzvü Bob Blackman parlamentin iclasında 20 yanvar faciəsinin 33-cü il dönümü ilə əlaqədar çıxış edib. Sovet qoşunlarının müstəqillik hərəkatının boğulması məqsədi ilə Bakıda xeyli sayda mülki şəxsi qətlə yetirməsinə diqqət çəkən Blackman Britaniya hökumətini qara yanvar faciəsi nəticəsində həyatını itirənlərin yaxınlarına, bütövlükdə Azərbaycan xalqına başsağlığı və həmrəli mesajı verməyə dəvət edib. İcmalar Palatasının lideri Penny Mordaunt, qara yanvar faciəsinin il dönümünə diqqət çəkdiyinə görə Blackman'a minnətdarlığını bildirib, Azərbaycan tarixinin mühüm hissəsi olan bu kədərli günün Birləşmiş Krallığı da hələ də bir çox tərəfindən xatırlandığını vurğulayıb.